Uşaqlar üçün verilən müavinətin bərpası mövzusunda danışmaq istəyirəm. Bu müavinət bərpa oluna bilməz. Niyə? Əvvəla gəlin xatırlayaq ki, bugün uşaq pulu kimi tanıdılan uşaqlar üçün müavinətlərin verilməsi niyə dayandırılmışdı? Bu baş vermişdi 2006-cı il iyun ayının 1-də. Müavinətin ləğvi ünvanlı sosial yardımın tətbiq olunması, uşaqlar üçün verilən pulun məbləğinin çox aşağı olması ilə bağlı idi. Uşaq pulunun bərpasını tələb edənlər sosial yardımın da yenidən ləğv olunmasına hazır olarlarmı? Yox, əlbəttə. İkincisi, uşaqlar üçün verilən müavinət həm də o məqsədi güdürdü ki, gənc ailələr çox uşaqlı olmaqda maraqlı olsunlar. Bugün o problem də yoxdur. Bugünlərdə biz 10 milyonuncu insanımızı qarşıladıq və ondan sonra doğulanlar da valideynlərin əlində ovucunda qalsınlar. Təbriklər. Bir başqa tərəfdən, dövlət vətəndaşının qayğısına yəqin ki, uşaq, yeniyetmə, axıl, qoca, daha qoca və lap qoca kimi qeyri-rəsmi standartlara əsaslanaraq qalmamalıdır. Dövlət ünvanlılıq prinsipi ilə münasibət qurur. Məsələn, bu il ərzində minimum əmək haqqı və minimum pensiya məbləği kəskin artırılıb. Yəqin ki, bu məbləğ daxil olduğu mənzillə uşaq bezinə də, yaşlı protezinə də eyni dərəcədə şamil edilməlidir. Burada isə məsələ pulu alan şəxsin əlində öz əlini tapmalıdır. Yoxsa belə çıxır ki, bir ailədə müəllim öz maaşını özünə, onun həkim xanımı da özünə sərf etdiyi kimi, ayrıca uşaq maaşı da uşağa sərf edilməlidir. Absurd və iqtisadi diversantların zəhərli təfəkkürünə uyğun məntiq. Onsuz da dövlət əhalinin maddi rifahının yüksəlməsi üçün üzərinə böyük sosial yük götürüb və hər bir məsələni köklü şəkildə həll etmək niyyəti nümayiş etdirir. Dövlət əlavə resursları elmə, təhsilə, əhalinin digər inkişaf istiqamətlərinə sərf eləməlidir yəqin ki. Dövlət üçün əhali artımı deyil, daha yüksək kompetensiyalara malik vətəndaşın formalaşdırılması və bunun üçün imkanların yaradılmasıdır prioritet. Bu formada təkliflər verilərkən, maliyyə yükü bir ciddi amil kimi nəzərə alınmalıdır. Hökumət bütövlükdə ailələrin sosial müdafiəsində ünvanlı sosial yardım sistemi, özünə məşğulluq proqramları kimi tədbirlərə üstünlük verir ki, bu da yekunda məsələnin köklü həllinə gətirib çıxarır. Yəni, dünyaya uşaq gətirməyi dövlətə minnət kimi icra etmək lazım deyil, cənablar və xanımlar. Sevin, sevişin və sevginizin məhsuluna da sevinin. Daha onu dövlətin üzərinə atmayın. Özünüz qazanın, öz qazancınıza uyğun olaraq da doğun, törüyün, artın. Dövlətin isə borcu. Öz vətəndaşını ələ baxın. Yardıma, möhtac, yaşamağa öyrətməməkdən ibarətdir. Bir maraqlı qeydim də var. Özüm şəhərli deyiləm deyə yəqin ki, mənə düzgün başa düşərsiniz. Hörmətli kəndçi və kəndli dostlarım. Sosial şəbəkələrdə oturub Bakını, onun ayrı-ayrı rayonlarını, icra başçılarını lənət, məzəmmət hədəfinə çevirənlərə qulaq asıram. Əksəriyyəti ləhcə ilə danışır. Yəni kənddəndir, rayondan. Burada dolanışıqlarının aşağı olmasından şikayətlənirlər. Dövlət qeyri-neft sektorunu inkişaf etdirir və bugün sizin hər birinizin yeri kənddə, rayonda boşdur, görünür. Burada qiymətlərin artmasından şikayət etmək əvəzinə kəndi əkib becərin qiymətlərin aşağı düşməsində, maddi nemətlər bolluğunun yaranmasında şəxsən iştirak edin. O zaman uşaq pulu haqqında yox. Yeni doğulmuş uşağın təbəssümü haqqında düşünəcəksiniz. Deyirsə, bir az da dərinə gedək. Kim deyir ki, bizə uşaq pulu verilmir? İndi deyəcəklərimə qulaq asın. Bayaq dedi ki, uşaq pulu dediyimiz o uşaqlar üçün müavinətlər 2006-cı ildə dayandırılıb. Belə həmin ildən də ölkədə ünvanlı dövlət sosial yardım sistemi tətbiq olunur. Ünvanlı dövlət sosial yardım haqqında Azərbaycan Respublikası qanununun qüvvəyə minməsi ilə az təminatlı ailələrə qanunla müəyyən olmuş müddətdə aylıq sosial yardımların ödənilməsinə başlanılıb. Bununla da az təminatlı ailələrdəki uşaqlar daha səmərəli sosial müdafiə ilə əhatə olundular. Təsadüfi deyil ki, bugün ünvanlı dövlət sosial yardımı təyin edilmiş ailələrin üzvlərinin yarıdan çoxu 18 yaşındakı uşaqlardır. Bir ailəyə düşən orta aylıq yardım məbləği isə 199 manat 15 qəpikdir. Bundan başqa, bugün Azərbaycanda sırf uşaqların sosial müdafiəsinə yönələn ondan çox aylıq sosial müavinət növü var. Bunların sırasında yer alan bəzi müavinət növlərini sadalamaq yerinə düşər. Sağlamlıq imkanları məhdud 18 yaşadakı uşaqlara aylıq sosial müavinət, şəhid ailələrin və müharibə əlillərinin uşaqlarına aylıq sosial müavinət, 5-dən çox uşağı olan qadınların uşaqlarına aylıq sosial müavinət, müddətli həqiqi hərbi xidmət qulluqçularının uşaqlarına aylıq sosial müavinət, Çernobıl qəzası ilə əlaqədar birinci və ikinci dərəcəli əlilliyi olan yaxud
vəfat etmiş valideynlərin uşaqlarına aylıq sosial müavinət, valideyn himayəsinə məhrum olmuş uşaqlara aylıq sosial müavinət, az təminatlı, ünvanlı dövlət sosial yardım alan ailələrin bir yaşadakı uşaqlarına aylıq sosial müavinət, qeyd olunanlarla yanaşı, bir dəfəlik müavinət də ödənilir ki, bura yeni doğulan uşaqlara görə Çernobıl qəzası nəticələrinin aradan qaldırması iştirakçılarının dispanser qeydiyyatında olan uşaqlarına ildə bir dəfə daxildir. Azərbaycan dövlətinin uşaqlara yönələn sosial siyasəti nəhatəliyini ispatlayan başqa faktlar da var. Ailə başçısını itirmiş ailələrin üzvlərinə aylıq sosial müavinət və ya əmək pensiyası ödənilir ki, onların 95%-dən çoxu uşaqlardır. Ünvanlı sosial yardım alan ailələrin üzvlərinin 50%-dən çoxu uşaqlardır. Valideynlərini itirmiş və valideyn himayəsində məhrum olmuş uşaqların qəyyumları, yəni himayəçiləri aylıq sosial müavinətlə təmin edilirlər. Sığorta olunlara 3 yaşadək uşaqlara qulluğa görə müavinət ödənilir. Bu il Azərbaycan Prezidentinin həyata keçirdiyi islahatlar sırasında uşaqlara görə verilən müavinətin də artımı yer alıb. Belə ki, aprelin 1-dən sağlamlıq imkanları məhdud 18 yaşadək uşaqlar üçün müavinətin məbləği 82 manatdan 150 manata çatdırılıb. Sağlamlıq imkanlara məhdud 18 yaşadək uşaqlara qulluq edənlər üçün Prezidentin aylıq təqaüdü 50 manat məbləğində təsdiq edilib. 5-dən çox uşağı olan qadınların hər uşağına görə müavinət 33 manatdan 55 manata qaldırılıb. Müddətli həqiqi hərbi xidmət qulluqçularının uşaqları üçün hər uşağa görə müavinət 68 manatdan 100 manata çatdırılıb. Uşaqların qəyyumları, himayədarları üçün müavinət 61 manatdan 100 manata çatdırılıb. Ailə başçısını itirməyə görə müavinət hər ailə üzvü üçün 68 manatdan 80 manata qaldırılıb. Yeni doğulan uşaqlara görə bir dəfəlik müavinət 109 manatdan 200 manata çatdırılıb. Və bütün bunlar hamısı uşaqlar üçün deyil. Belə.